Ben de salam aleyküm deyirəm. Tel Aviv rayonundan gəlmişəm Gülsünün. Baxmayaraq çoxdandan arzusuydum. Efir vasıtasıyla görüşmüştüm, yüzünü görmemiştim. Ama geldim. Maşallah, maşallah, Allah çok görmesin. Bu eli de yüreğimden keçirən Zəlmuxan Yaqubun, Allah rahmet eləsin cəm üstadlara. Onun elini görmək, mənim üçün ziyarətə gəlmək böyük bir şərəfsiz qazanacağım. Və nə deyərdim bunu? Deyir, mən Pushkin oxumuşam, qada qalma boyda şeiriyyətdən, ədəbiyyatdan başım çıxmır. Amma sevirəm şeiriyyəti, sevirəm səni və cəm üstadlara, Allah rəhmət eləsin deyirəm. Sağlara can sağlığı, 100 yaşan, ömür yaşan, xoşbəxt yaşan. Bu akşam şənlənib qəlbi sevilən, söyləyib danışan dillər var olsun. Min ilham alanlar bu kəfənəhçi elindən, bu ağır mahalınız, eliniz var olsun, Borçalı, gözünüz aydın olsun, gözünüz aydın olsun. Gül atsın dinəlli, gülşənli bağı, olmasın qəlbi hicran dustağı, toyçusu, aşığı, gələn qonağı, hörmətlə uzan, əllər var olsun, Borçalı, gözünüz aydın olsun, sağ olun Ramazan. Və səni nəyə görə sevmişəm qardaşım, ona görə ki, o nəyinki olmasın, sözümüz də tutur, sazımız da tutur, həm də dedim, bizim xamramız da tutur. Ailənizlə çalı oxumaqlıq bizim nəsildə kökdə də var. Baxmayaraq orada indi biz bir balaca Gürcülərin ən qatı yerində oluruq, dağların dibində, Qafqaz dağlarının. Bir balaca ədəbiyyat, orada Gürcü məktəbi var da. Ona görə ədəbiyyatdan bir balaca bilmirik, amma sazlı sözü sevirik və həvəsimiz var. Ona görə qadanalım. Sən çalı oxumayacağım, amma bu bir şeirini deyim, mahnı da siz oxuyasınız. Mən Ayda xanım var olacaq. Siz bu birliği təşkil ediniz. Bax, neçə eli bir-birini birləşdirib, o da böyük bir qüvvət. Ona görə elimiz, millətimiz var olsun. Xan da Qaraçıya möhtac olardır. Atalar sözüdür, kəlməni qorur. Meyvə bar verəndə başın əyərmiş. De şükür Allaha, qisməti qorur, qisməti qorur. Aya, nə olar, nə olar? Birinin hoyuna çatasan, yaxşılıq eləyib, kişilik yapasan. Nə xeyirdən, nə də şərdən qalasan. Sən Allah, mərfəti, hörməti qorur, qorur. Raksizlərdən, sən nə bilirsən, nələr görərsən? Talidən, ömürdən lap bezkərsən. O keçən günlər əl-əl gəzərsən. Sən Allah, qeyrəti, vicdanı qorur, qorur. Bu yaşlı vaxtında abiləri qürbət eldiyəm, alma təşəkkündəyəm. Vətənimin eşqi ilə həsrətindəyəm. Qabalımın, kəlamımın həsrətindəyəm. Sən Allah vətəni, milləti qorur, milləti qorur. Eyvaz, bel bağladın cavanlığına, gəncliyi şub keçən o çağlarına, ay Allah, qoralırsan, düşürsən bir kimsə yanına, Allah'ım, Allah'ım, betərdən qorur, Allah'ım, Allah'ım, dünya qorur, Allah sizlər qorusun, var olun.